Rusya ciddi hücumlar etmir, ancak ve ancak yukarıdan havadan atılan raket ve təyyarələrlə, vurulan raketlər və bombalarla kənd və şəhərləri dağıtmaqla məşğuldur. 25 gün ərzində Rusiya ordusu Ukraynada 15 minə yaxın itki, 30-35 min yaralı verib. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı daxili qoşunların keçmiş komandanı Fəhmin Hacıyev deyib. Fəhmin Hacıyev Ukraynaya soxulmuş 55 min civarında işğalçının 40%-nin sıradan çıxarıldığını bildirib. Ona görə də artıq bugün Rusiyanın ciddi hücum etmək qabiliyyəti yoxdur deyə Fəhmin Hacıyev əlavə edib. 25 gün döyüşdə Rusiya 15 minə yaxın Ukraynada itki verib, yəni ölü verib. Ən azından 30-35 min yaralısı var. Bir neçə min də əsir götürülənlər var. Oradan qaçanlar var. Və bunlar toplam 50 min, 55 min civarında Ukraynaya soxulmuş ordunun təqribən 40% qədəri yarasız halda getirilerek sıradan çıxarılıb ve bugün Rusiyanın ona göre de hücum etmek müqaviməti yoxdur. Ukrayna ərazisində artık bir haftadan çoxdur ki Rusiya ciddi hücumlar etmir, ancak ve ancak yukarıdan havadan atılan raket ve təyyarələrlə vurulan raketler ve bombalarla kənd və şəhərləri dağıtmaqla məşğuldur. Son günler bunların da sayı azalıb. Çünkü birincisi Ukraynanın hava məkanı nisbətən daha yaxşı qorunur. İkincisi isə Rusiyanın da havadan bombalamaq və ya raket atmaq potensialı da tükənmək üzrə olduğu haqda məlumatlar daxil olmaqdır. Ukrayna Müdafiə Nazirliyinin verdiyi məlumatlar əsasında. Bunu göstərir ki, Rusiya Ukraynada məğlub olmaya qarşı-qarşıyadır və bu məğlub olma prosesi artıq göz qabağındadır. İndiki mərhələdən sonra Rusiyanın yeniden bu meseleden revanş götürmesi veya üstünlüğü elde etmesi gayrimümkündür.